Elhamdülillahi Rabbil Alemin Ve salatu ve selamu ala eşrefil enbiyai vel mursalin Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi Ve min tebaa bi sünneti ila yevmiddin Amma ba'd Bu yazarımız kitab Allah'ın izniyle Şeyhül İslam'ın Cahiliye meseleleri kitabının şerhidir Bildiğimiz kimi Allah'ın məxluqlarına vacib etdiyi və ondan ötürü yaratdığı tohidi məqsədlər var öyrənməlində. Tohid bir neçə məsələnin üzərinə qurdu. Birinci məsələ tohidi öyrənməyin və ikincisi də tohidə əməl etməyin. Tohidi öyrənmək də iki qismə bölünür. Birinci qismi Tohidin özünü öyrənməkdir, həqiqətini öyrənməkdir və tohidin mahiyyətini bilməkdir. Tohid nədir? Biz demiş kimi tohid Allahı ibadətdə təkləşdirməkdir. Və bu elm, tohid elmi özü özlüyündə bir məqsəd və özü özlüyündə bir qayədir. Bu elmi öyrənmək, tohidi bilmək, tohidin həqiqətini bilmək, öyrənmək özü özlüyündə bir qayə və özü özlüyündə bir məqsəddir. Tohid varada olan ikinci elm, tohidi gerçəkləşdirən və nə ilə ki tohidi yerinə yetirirsən, onu öyrənən elmdir. Bu elm özü özlüyündə qayə deyil. Özü özlüyündə qayə deyil, başqasına görə bunu bu elmi öyrədirsən. Bu elmdə iki yerə bölünür. Birincisi, ibadətləri öyrənmək, namazı öyrənmək, zəkatı öyrənmək, orucu öyrənmək, həccı öyrənmək, Allahın əmr etdiyi Əhkamları öyrənmək, bu elmi öyrənmək özü özlüyündə qayə deyil, məqsəd deyil. Bu elmi tohidi gerçəkləşdirməkdən ötürük və onu yerinə yetirməkdən ötürü öyrənirik. Çünki biz birinci nədir? Tohidi bildik. Tohid nədir? İndi nə etməliyik? Tohidi gerçəkləşdirməliyik, tohidi yerinə yetirməliyik, ona əməl etməliyik. Onu da necə öyrənirik? Nəyi öyrənməliyik? İbadətləri. Allahın bizə fərz qıldığı ibadətlərlə, namazla, orucla, zəkatla nə edirik? Tohidi gerçəkləşdiririk və tohidi yerinə yetiririk. Bu elmin ikinci növü isə, yəni tohidi pozan, tohidi ya əslini aparan şeyləri, ya da ki, kamilliyini naqisləşdirən şeyləri öyrənirik. Küfrü, şirki, fasikliyi, isyanı, Həddi aşmağı. Bunlar bunu öyrənməkdir. Yəni, küfrü, şirki, nifaqı öyrənmək özü özlüyündə qayə deyil. Bunu öyrənməkdən əsas məqsəd tohidi qorumaqdır. Biz küfrü nəydən ötürü öyrənirik? Ona düşməməkdən ötürü, tohidi qorumaqdan ötürü. Şirki nəydən ötürü öyrənirik? Tohidi qorumaqdan ötürü. Ya əslini qorumaqdan ötürü, böyük şirk, böyük küfür, böyük Nifaq, ya da ki, kamilliyini qorumaqdan ötürü günahlar, asiliklər, fusq və s. Qadağan olunan nəylər, günah. Bunlarda da öyrənməkdə əsas məqsəd nədir? Tohidi qorumaqdan ötürü. Ya əslinin getməsindən, ya da ki, kamilliyinin getməsindən. Bu, tohid barəsində olan elmdir. İkinci məsələ isə tohidə əməl etməkdir. Tohidə əməl etmək də İki şeyin üzərində bu. Birincisi, möminlərin yoluna tabi olmaq və ikincisi də şirk əhlinin yolundan uzaq olmaq. Ona görə də fikir versək, Allah Subhanahu ve Teala Quran-ı Kerimdə nə deyir? Deyir ki, mənə doğru gələnlərin yolu, vətdə bir səbilə mən ənəbə eləyə. Mənə doğru gələnlərin yoluna tabi ol. Və eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Peyğəmbərləri zikr edəndən sonra Allah Taala deyir ki: "Ulaikəllezine hədəllah fəbihudəhum iqtədi." Onlar Allahın hidayət elətdiyi şəxslərdir. Sən də onların hidayəti ilə get, yolu ilə get. Və bunun əksinə də Allah Subhanahu Taala şirk əhlinin, küfr əhlinin yolundan bizi çəkəndirir. Deyir ki: "Vəla təkunu minəl müşrikin." Bir nisayədə müşriklərdən olmayın. O müşriklər ki, dinlərini parça-parça etdilər, partiya-partiya etdilər. Hər kəs özündə olanı sevilir və həm də bu, yəni müşriklərin yoluna tabi olmamaq, həm də lə iləhə illallahın şərtlərindən biri nədir? Məhəbbətdir.
La ilahe illallahı sevmək və onun əhlini sevmək, bu kəlməni deyənləri sevmək və ona müxalif olanlara buğz etmək. Ona müxalif olanlara buğz etməyi də daxildir ki, həm zahirdə, həm batində onlara oxşamamaq, onlara bənzəməmək. Tövhidə bununla əməl olunur. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm müşriklərə bənzəməyi qadağan edib. Məsəl üçün, şəriətdə bir çox əməllər var olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, məsələn, saqqalınızı uzadın, bığınızı qısaldın, müşriklərə bənzəməyin. Niyə? Çünki bu onların siması idi. Ona görə də bizdə bu dəlildir ki, saqqal saxlamaq əslində nəyə qayıdır? Tövhidə qayıdır. Kimin saqqalını saxlamırsa, deməli problem onun nəyindədir? Əslində tövhidindədir. Çünki tövhid sənə vacib eləyir. Tövhid səndən onu gərəkdirir ki, sən tövhid əhlinin yoluna tabi olasan. Onları sevəsən, onlarla dost olasan, zahirdə də, batində də onlara bənzəyəsən və tövhidin düşmənlərinə düşmən olasan. Nə zahirdə, nə batində də onlara bənzətməyəsən. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim bir qövmə bənzəyərsə, o da onlardandır. Və hətta onlarla nə olar? Onlarla bir yerdə həşr olar. Və buna görə də bu məsələ, oxuyacağımız kitab çox mühüm məsələdir. Çox mühüm məsələdir ki, cahiliyyə məsələləridir. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq, istəyir kitab əhli olsun, istəyir Məkkə müşrikləri, ərəblər olsun, şirk əhli nəyin üzərində idisə, bu məsələləri biz bilməliyik ki, hətta bu məsələlərə düşməyək. İnşallah ki, Şeyx Salih Hovzan Hafizahlığın şərhidir. Yəni, ümumiyyətlə, bu məsələlər çox mühüm bir məsələlərdir ki, hətta fikir versək, çox müsəlmanlar bu məsələləri bilməyərəkdən bu məsələlərə düşürlər. Cahiliyyə məsələlərə düşürlər, cahiliyyə əhlinin feillərini edirlər. Hansı ki, bir feil əgər cahiliyyətə nisbət olunarsa, yalnız məzəmmət babından nisbət olunur. Neçə-neçə məsələlər var ki, şəriətdə varid olub, deyir ki, bu cahiliyyə əhlinin işidir, bu cahiliyyə feilidir. Bunlar hamısı nədir? Məzəmmət olmaq babındandır. Və Şeyx Rahimullah birinci Allah Subhanahu və Taala'ya həmd edərək və Peyğəmbər sallallahu əleyhi və səlləmə salat və salam deyərək başlayır və deyir ki, bu məsələlər, hansı ki cahiliyyə məsələləri, həmin məsələlərdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu məsələlərdə cahiliyyə əhlinə, kitab əhlindən və ummilərdən, yəni oxuma və yazma bilməyən ərəblərdən olan cahiliyyə əhlinə bu məsələlərdə müxalif olub Peyğəmbər sallallahu əleyhi və səlləm. Hansı ki, müsəlmanla da yaraşır ki, mütləq bunu bilməlidir. Yəni, müsəlmanın bunu bilməməsi nədir? Bu məsələləri bilməməsi eyib sayılır. Və necə ki, şair deyir ki, əkis bir şeyin əksi, həmin şeyin əksinin gözəlliyini izhar edir və əşyalar özünün əksi ilə bilinir. Şəri bilirsən, xeyri də bilirsən. Və sonra deyir ki, bu məsələlərdən, hansı ki cahiliyyə məsələlərdən ən şiddətlisi və ən təhlükəsi də qəlbin Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi şeyə iman gətirməməsidir. Və əgər buna da cahiliyyə əhlinin üzərində olduğu şeyi bəyənmək də bununla bir yerdə birləşərsə, buna izafə olunarsa, o zaman deyir, insanın ziyana uğraması tamamlanar. Necə ki, Allah Taala buyurur ki, وَالَّذِينَ آمَنُوا بِالْبَاطِلِ وَكَفَرُوا بِاللَّهِ اُولَٰئِكَ هُمُ الْخَاسِرُونَ Batilə iman gətirib, Allaha inkar edənlər həqiqətən ziyana uğrayanlar onlardır. Ənkəbut surəsi. Və Şeyx də şərhdə buyurur ki, bu kiçik risalə, bu kitab Şeyx Muhammed bin Abdülvahabın rahimullahın kitabı adı odur ki, cahiliyyə məsələləri o məsələlər ki, o məsələlərdə Peyğəmbər sallallahu əleyhi və səlləm cahiliyyə əhlinə müxalif olub. Şəriət o məsələlərin əksi ilə gəlib. Və deyir, hardasa
128 məsələdən ibarətdir. Rahimullah, Şeyx Rahimahullah bu məsələləri kitabdan, sünnədən və bir də ilm əhlinin sözündən çıxardıb, sözündən götürüb. Əgər şeyxin həqiqətən mənhecinə fikir versək, Şeyx Muhammed bin Abdülvahabın görərik ki, öz sələfləri kimi, sələfin alimləri kimi Qurandan və sünnədən kənar çıxmır. İlm əhlinin sözündən kənar çıxmır. Biz şeyxin Tohid kitabını oxuduq, Tohid kitabını keçdik. Hamısı Qur'an, sünnə, sahabilərin, tabinlərin və sələflərin imamlarının sözündən ibarətdir. Özündən, nə özünün fəhmindən, nə də özündən artıq şəriətə heç bir şey gətirmir. Sadəcə olaraq itirilmiş, unudulmuş bir sünnəni Allah subhanahu wa ta'ala onun əli ilə, onun vasitəsiri ilə öz dövrində dinini eyniyib, yeniləndirib. Və bundan da əsas məqsəd, yəni bu məsələləri zikr eləməkdən əsas məqsəd nədir? Bizim bu məsələləri öyrənməyimizdən əsas məqsəd nədir? Yəni, müsəlmanları başa salmaqdır. Müsəlmanlara tənbih etməkdir ki, bu məsələlərdən çəkinsinlər. Bilsinlər ki, bu məsələlərə düşməsinlər. Çünki bütün bu məsələlər hamısı çox təhlükəli məsələlərdir. Və Şeyx Rahimullah bəyan edir ki, bu məsələlər ki, hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yəni cahiliyyə əhli müxalif olub, hansı ki, o cahiliyyə əhli həm iki kitab əhlidir, həm də ummilərdir və dedik, iki kitabdan məqsəd kitab əhlidir, yahudilər və nəsranilərdir. Çünki niyə görə yahudi və nəsranilərə kitab əhli deyilir? Çünki yahudilərdə kitab var, tövrat var, hansı ki, Allah subhanahu wa ta'ala o kitabı Musa əleyhissalama nazil etmişdi. Nəsranilərin də kitabı İncildir və Allah subhanahu wa ta'ala İncili də İsa bin Məryəm aleyhissalatu vesselamə nazil edib. Buna görə də onlara kitab əhli deyil. Niyə? Çünki tövrat və İncil var bunlarda ona görə. Onlar hal-hazırda Tövrata əhd-i qədim deyirlər və yaxud köhnə səhifələr deyirlər, köhnə kitablar deyirlər. İncilə isə əhd-i cəzid deyirlər. Bu, onların istilahındadır. Və Tövratla İncil də bildiyimiz kimi iki əzəmətli kitabdır. O kitabları Allah subhanahu wa ta'ala iki hörmətli peyğəmbərə nazil edib. Onlar da Musa və İsa aleyhissaləmdir. Xüsusilə də Tövrat əzəmətli bir kitabdır. İncil isə Tövratı tamamlayan və onu təsdiqləyəndir. Onlar buna görə kitab əhli adlanıblar. Onlarla kitab əhli olmayanların arasını seçməkdən ötürü. Çünki kitab əhli var, kitab əhli olmayanlar var. Kitab əhli niyə görə deyilir? Onlara iki kitab verildiyinə görə, Tövrat və İncil verildiyinə görə niyə görə belə adlanıblar? Yəni, onlardan qeyrisindən seçilməkdən ötürü hansı ki, o qövrümlər ki, onlara kitab verilməyir. Ümmilərə gəldiyi dəsə, oxuma yazma bilməyənlərə gəldiyi dəsə. Çünki niyə görə şeyh bunları şərh edir? Çünki deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu məsələlərdə cahiliyyə əhlinə müxalif olub. Cahiliyyə də əhli kimdir? Həm iki kitab əhlidir, həm də ümmilərdir. Biz bilməliyik ki, iki kitab əhli kimdir ki, hətta onlardan bir şey gələndə bu bilək ki, bu cahiliyyə əhlindir. Və iki kitab əhlidən məqsəd nədir? Yahudi və nəsranilər. Ümmilər kimdir? Oxuma yazma bilməyənlər. Onlardan da məqsəd ərəblərdir. Hansı ki, onlar kitab əhli deyirlər. Nə yahudidirlər, nə də nəsranidirlər. Niyə görə onlara ümmi deyilib? Çünki onlar ümmi o şəxsə deyilir ki, yazıb oxuma bilmir. Oxuma yazma bilmir. Və onlar elə bir qövmdilər ki, onlar oxuma yazma bilmirdilər. Əksəriyyəti, yəni qalib əksəriyyəti oxuma yazma bilmirdi. Bu, o demək deyil ki, onlarda oxuma yazma bilməyən yoxdur. Lakin, yəni, hökum əqləbi əksərə götürülür. Nadirin hökumu yoxdur. Və onlarda Qurandan qabaq bir kitab yox idi. Quran nazil olmamışdan qabaq bir kitab yox idi. Ona görə də ümmi adlanıblar. Dedi ki, Allah Teala buyurur ki, Huvəllədi vəəsə fil ümmiyyin rəsulən minhum. O, ümmilərə, oxuyub yazma bilməyənlərə öz içindən Peyğəmbər göndərən odur. Cümə surəsinin ikinci ayəsi. Və başqa ayədə Allah Subxanahu və Teala buyurur ki,
وَمَا آتَاهُمْ مِنْ كُتُبٍ يَدْرُسُونَهَا وَمَا أَرْسَلْنَا إِلَيْهِمْ قَبْلَكَ مِنْ نَذِيرٍ. Diyor ki biz onlara وَمَا آتَيْنَاهُمْ مِنْ كُتُبٍ يَدْرُسُونَهَا, biz onlara öyrənəcəkləri bir kitab göndərməmişdik və səndən qabaq da onlara xəbərdar edən gəlməmişdi. Səbə surəsinin 44-cü ayəsi. Başqa ayda deyir ki لِتُنْذِرَ قَوْمًا مَا أُنْذِرَ آبَاؤُهُمْ فَهُمْ غَافِلُونَ. O qövmi xəbərdarlıq etməkdən ötürü ki, hansı ki onların ataları xəbərdar olunmayıblar və onlar qafildirlər. Yasin surəsinin 6-cı ayəsi. Və bu umminin mənasıdır, yəni oxuma yazma bilməyən və Allah subhanahu wa ta'ala da öz peyğəmbərini ümmi olaraq vəsf eləyib, yəni oxuma yazma bilməyən. Və necə ki Allah subhanahu wa ta'ala buyurur ki əlləzini yəttəbiğunən rəsulən nəbiyyəl ümmiyyə əlləzi yəcidunəhu məktubən indəhum fit-tevrat vəl-incil yəmurhum bil-məruf və yənhəhum əmil-münkər. Ərəf surəsinin 157-ci ayəsində Allah da deyir ki o şəxslər ki kitab əhlinə deyir, rəsula, nəbiyyə, yəni ümmi olan rəsula və nəbiyyə tabi olurlar, hansı ki onu özlərində Tövratda və İncildə öz kitablarında yazılı olaraq görürlər. Onlara yaxşılığı əmr edir və pislikdən çəkindirir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm əsrində ümmi olması, oxuma yazma bilməməsi və belə əzəmətli, ecazkar, möcüzəli bir kitabla gəlməsinin özü onun peyğəmbərliyinin açıq, aydın bir dəlilidir. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin möcüzəsidir ki, yəni elə bir vaxtda, əgər fikir versək, hər peyğəmbərə özünün vaxtında öz zamanına uyğun olan bir möcüzə verilib. Yəni, Musa əleyhissalamın zamanında ən çox insanların arasında məşhur olan şey sehir idi. Və Allah subhanahu wa ta'ala ona elə bir möcüzə verdi ki, asanı yerə atırdı, nə olurdu? İlan olurdu. O sehirbazların, sehirlərinin hamısını utdu. Və İsa əleyhissalamın zamanında ən çox dəbidə, elə deyək ki, təbabət idi. Allah subhanahu wa ta'ala ona elə bir möcüzə verdi ki, yəni, ölüləri Allahın izinə dirildirdi, düzəm xəstələrini sağaldırdı, kör olanların gözünü açırdı. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin də vaxtında ərəb dili elə bir hala gəlib çatmışdı ki, onların içində ən hörmətli şey şeirlər idi. Hətta ən gözəl şeirlər Kəbənin divarlarından asılırdı. Ən gözəl şeirlər. Və Allah subhanahu wa ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmə Quran nazil etdi elə bir şəkildə, elə bir ecazkar şəkildə ki, bütün ərəbləri mat qoydu, bütün ərəbləri heyrətə gətirdi. Hansı ki, onlar özləri Peyğəmbər sallallahu aleyhi və səlləmə hər cürə düşmənçilik edirdilər. Bütün yollarla Peyğəmbər sallallahu aleyhi və səlləmin dinini, Allahın nurunu söndürmək istəyirdilər. Və bununla yanaşı Peyğəmbər sallallahu aleyhi və səlləm oxuma yazma bilmirdi. Bu kitabı Allah subhanahu wa ta'ala ona nazil etdi. Və həmin kitabda onları hədələdi. Və onlara Allah meydan oxudu. Birinci dedi ki, bu kitab kimi bir kitab gətirin. Və sonra dedi ki, bunun kimi 10.000 surə gətirin. Və sonra axırda dedi ki, bir surə gətirin. Quranda ən kiçik surə nədir? Kövsər surəsi. Və dedi ki, buna bütün insanları və cinləri toplayın. Sizə yardım eləsin, bir dənə surə gətirin. Gətirə bilmədilər. Niyə? Çünki bu kəlam bəşər kəlamı deyil. Bu kəlam bəşərin xaliqinin, Rəbbinin kəlamıdır. Və bu da açıq aydın bir möcüzədir. Açıq aydın bir Peyğəmbər sallallahu aleyhi və səlləm möcüzəsidir ki, yəni oxuma yazma bilməyən bir insan heç vaxtı özündən belə bir kitab gətirə bilməz ki, və bütün bəşəriyyəti də meydan oxuya bilməz ki, gəlin siz də belə bir kitab gətirin. Ərəblər ümmidirlər, oxuma yazma bilməyənlər və peyğəmbərləri də nədir? Ümmidir. Cahiliyyətə gəldikdə isə cahiliyyətdən məqsəd nədir? Cahiliyyət cahiliyyə nisbət olunur. Cahillik elmsizlikdir. Cahiliyyət isə o şeyə deyilir ki, hansı ki onlarda nə peyğəmbər var, nə də kitab var. Onlara nə peyğəmbər göndərilib, nə də kitab göndərməyənlərə cahiliyyət deyilir. Buradan da əsas məqsəd nədir? Cahiliyyətdən məqsəd nədir?
Peygamber sallallahu aleyhi ve sellemin gönderilmemişten kabak olan halka. Cahiliyet deyildikte ne nezir tutuldu kardeşler? Peygamber sallallahu aleyhi ve sellem gönderilmemişten kabakçı dövür, kabakçı hal. Ona göre de Allah Teala buyurur ki Kur'an-ı Kerim'de وَلَا تَبَرَّجْنَا تَبَرُّجَ الْجَاهِلِيَّةِ الْعُولَ Ehzab suresinin 33. ayesi ilk cahiliye dövründə olduğu kimi açıq-saçıq gəzməyin. Yani Peygamber sallallahu aleyhi ve sellemin göndərilməmişdən qabaq insanlar necə açıq-saçıq göndərildilər? Yani cahiliyyət nədir dedik? Cahiliyyət əhli, cahiliyyət dövri. Peygamber sallallahu aleyhi ve sellem göndərilməmişdən qabaqçı hal, qabaqçı dövr. Yani Peygamber sallallahu aleyhi ve sellem göndərilmişdən qabaqçı kimi cahiliyyə ula, ilk cahiliyyə dövrü kimi açıq saçıq gəzməyin. Çünki Peygamber sallallahu aleyhi ve sellem göndərilməmişdən qabaq bütün bəşəriyyət zəlalətin, küfrün və azınlığın içində batırdı. Peygamber sallallahu aleyhi ve sellemden əvvəlki dinlər silinmişdi. Yahudilər öz kitabları Tevratı təhrif eləmişdilər. Və Tevrata çoxlu küfürlər, zəlalətlər, çirkinliklər daxil etmişdilər. Beləcə də nəsanilər öz kitabları İncili təhrif eləmişdilər. Əvvəl İsa aleyhissaləmi nazil olduğu kimi qalmamışdı. Çünki bu da nəydən irəli gəlmişdi? Nəsranilərdə, Yahudilərdə bir kişi var idi, Bolis adlı və yaxud Şavvil adlı biri var idi. Yahudi idi, İsa Peyğəmbərin düşməni idi, ona nifrət edirdi. Və bu kişi çox hiləgarlıq eləyir, hiliyə əl atır. İsa aleyhissalamın dinini dəyişməkdən ötürü özünün Məsihi olduğunu, İsa Peyğəmbərin dinində olduğunu, İsa Peyğəmbərə iman gətirdiyini izhar edir və deyir ki, güya peşman olub İsa aleyhissalamla düşmənçilik etdiyinə görə və güya yuxu görüb özü zənn etdiyinə görə və İsa aleyhissalama iman gətirir. Müsəmmiyib. Gelir, gelir. Güya İsa aleyhissalama iman gətirib. Və nəsranilər də bunu təsdiqləyirlər dediyi şeyə görə. Sonra İncili götürür. Allah subhanahu wa ta'alanın İsa aleyhissalama nazil etdiyi İncili götürür. Və ora çoxlu bütpərəsliyi, şirklər, küfürlər daxil eləyir. Şirklər, küfürlər daxil eləyir. Və eləcə də üçlü əqidəsini salır İncilə. Yəni, Allah üçün üçüncüsüdür və yaxud Allah Məryəm oğlu İsa'nın özüdür. Və yaxud İsa Allahın oğludur. Və eləcə də xaça ibadət etməyi İncilə daxil eləyir. Və çirkin çoxlu küfürlər salır və alim olduğuna görə də onu təsdiqləyirlər və elə bilirlər ki, mömindir və ona elçi adı verirlər. Bolis, elçi Bolis adı verirlər, yəni güya ki, bu İsa aleyhissalamın elçilərindəndir və əslində onun da qəsdi nə idi? İsa aleyhissalamın dinini korlamaq idi və İstədiyi şeyə də nail olur, İsa aleyhissalamın dinini körlayır və çoxlu bütpərəsliyi, üçlü əqidəsi, İsa'nın Allahın oğlu olma əqidəsini və yaxud üçün üçüncü olma əqidəsini daxil eləyir və nəsranilər də ona həmin bu şeylərdə neynirlər, tabi olurlar. Və əslində bu, Peyğəmbər sallallahu aleyhi ve sellem göndərilməmişdən qabaq kitab əhlinin halı idi. Yahudilər dinlərini təhrif eləmişdilər, İncili təhrif eləmişdilər, çoxlu şirk, küfür və s. əlavə etmişdilər. Eləcə də nəsranilər dinlərini təhrif eləmişdilər, İncilə, küfür,
üçlü əqidəsi və s. daxil etmişlər. Lakin onlardan çox az bir hissəsi doğru düzgün dində idi. Və əslində Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməkdən qabaq o haqq dində olanlar da yox olurlar. Lakin əksərləri küfr üzərində və Allahın dinindən azmışdılar. Ərəblərə bu kitab əhlinin halıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq. Ərəblərə gəldikdə isə onlar iki qism idilər. Bir qism özündən əvvəlki dinlərə tabi olanlar idi. Yahudili, Nasraniyə və Məcusili kimi. Və ikinci qismdə Hənif dinində idilər. İbrahimin və İsmailin dinində idilər. Tohid dinində idilər. Xüsusilə də Hicaz əhli, Məkkə torpaqlarında olan Hicaz əhli. Yəni, bir qismi ərəblərin kitab əhlinə və mürsülər tabi oldular. İkinci qismi isə İbrahimin və İsmailin Hənif dinində idilər. Tək Allaha ibadət edirdilər. O vaxta qədər ki, onların içində Amr bin Luhey Əl-Xuzai deyilən biri peyda olana qədər o Hicazın hökumdarı idi. Amr bin Luhey Əl-Xuzai Hicazın hökumdarı olub və özünü salih, ibadət edən insan kimi tanınırdı. Belə görsənirdi cəmaata. Müalicə üçün Şama yollanır, Şama gedir və görür ki, Şam əhli bütlərə ibadət edir. Və bu, onların bu ibadətini bəyənir, yaxşı görür və Şamdan gəlir, özü ilə bütlər gətirir. Və eləcə də Nuh qövmünün o bütləri var idi ki, ibadət etdiyi bütləri var idi ki, hansı ki, tufan onları batırmışdı, qazıb onları çıxardır. Vəddi, Suadı, Yağustu, Yağudu, Nasırdı və başqalarını. Şeytan gəlir və onu həmin bütlərin yerlərini ona göstərir ki, falan büt falan yerdədir, falan büt falan yerdədir, onları qazır çıxardır. Və ərəb qəbirlərinə paylayır və əmr edir ki, onlara ibadət eləsinlər. Onlar da bundan qəbul edirlər bu bütlərə ibadət eləməyi və Hicaz torpaqlarına da və qeyri ərəb ölkələrinə də şirk bütlərə ibadət bu babdan daxil olur. İbrahim əleyhissalamın dinini dəyişir və heyvanları sahibə edən, bütlər üçün sahibə edən ilk o olur. Yəni, heyvanları sahibə etmək də nədir? Yəni, burada istəyir dəvə olsun, istəyir inək olsun, istəyir qoyun olsun. Onlarda belə bir şey var idi ki, müəyyən bir yaşa gələndə özləri deyirdilər, onu tərk edirdilər. Yəni, bütlərə nəzir deyirdilər, tərk edirdilər. Nə o minmək olardı, nə yemək olardı. Və bütlər üçün nə edirdilər? Tərk edirdilər, bütlərə nəzir deyirdilər. Və buna görə də Peyğəmbər sallallahu əleyhi və səlləm onu cəhənnəmdə görür ki, özünün bağırsaqlarını dartan görür cəhənnəmdə. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləmlə sabit olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən Amr bin Amir bin Luhey Əl-Xuzayini cəhənnəmdə öz bağırsaqlarını sürüyən gördüm. Ən birinci heyvanları sahibə edən o idi. Hədisi Buxari və Müslim rivayət edir. Yəni, İbrahim əleyhissalamın dinini, hənflik dinini ən birinci dəyişdirən, insanlar da tabi olan kim olub? Əmr bin Luhey Xuzayi, yadınızda saxlayın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq bəşəriyyətin halı bu idi. Açıq aydın zəlalət içində idi. İstəyir kitab əhli olsun, istəyir ümmi ərəblər olsun, istəyir qeyrilər olsun, bütün yer əhli. Yalnız bir az qalan kitab əhlindən başqa, hansı ki onlar haqq dində idilər, lakin onlar da dediyimiz kimi Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq neyin idilər? Tükəndilər. Və artıq zülümət bürümüşdü, dünyanı zülmət bürümüşdü, zülmətin qaranlığı çökmüşdü. Və hədisdə də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən Allah Taala yer əhlinə baxdı və onların hamısına nifrət elədi.
ərəblərinə də, əcəmlərinə də yalnız kitab əhlindən bir az qalanlardan başqa. Və bu zülmətli qaranlıqda və bu hüküm sürən cahillikdə və yolların silinən vaxtı peyğəmbərliklərin, səmavi dinlərin silindiyi, əsərlərinin itdiyi bir zaman Allah subhanahu və teala Muhammed sallallahu aleyhi və səlləmi insanları zülmətdən nura çıxartmaqdan ötürü göndərdi. Necə ki, Allah subhanahu və teala buyurur ki, لَقَدْ مَنَّ اللَّهُ عَلَى الْمُؤْمِنِينَ اِذْ بَعْثَ ف۪يهُمْ رَسُولًا مِنْ أَنْفُسِهِمْ Allah müminlərə öz içlərindən bir peyğəmbər göndərməklə onlara rəhmət etdi, onlara lütf etdi. يَتْلُوا عَلَيْهِمْ آيَاتِهِ O onlara Allahın ayətlərini oxuyur və yüzəkkihim onları təmizləyir və yuallimuhumu l-kitəbə və l-hikmətə və in kənu min qablu ləfi zalalin mubin və onlara kitabı və hikməti öyrədir. Lakin onlar bundan əvvəl açıq aydın zəlalət içində idi. Əl-İmran surəsinin 164-cü ayəsi. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm göndərilməmişdən qabaq nəyin içində idilər? Açıq aydın zəlalətin içində idilər, lakin Allah Taala möminlərə öz içlərindən Peyğəmbər göndərməklə lütf etdi, rəhmət etdi. Cahiliyyə dediyimiz kimi, şeyx buyurur ki, yəni cahiliyyə nisbət olunur və o da elmin əksidir. Və bütün cahiliyyətə nisbət olunan şeylər hamısı məzəmmət olunur. Ona görə də Allah subhanahu wa ta'ala buyurur ki, وَلَا تَبَرَّجْنَ تَبَرُّجَ الْجَاهِلِيَّةُ الْعُولَ İlk cahiliyyə dövrü kimi açıq-saçıq gəzməyin. Məzəmmət babından deyir. Və Allah subhanahu wa ta'ala bu ayədə Peyğəmbər sallallahu aleyhi və səlləmin qadınlarını açıq-saçıq gəzməkdən və buna bütün möminlərin qadınları da şamildir, qadağan eləyir. Və o da qadınların öz ziynətlərini bazarlarda insanların yanında izhar etməsidir. Çünki cahiliyyət vaxtında cahiliyyət əhlin qadınları açıq-saçıq geyinərdi. Və elələri də var idi ki, övrətlərini belə açardılar. Necə ki, tavaf edəndə onlarda batil bir inanc var idi ki, tavaf edəndə ya Məkkə əhlin paltarı ilə tavaf eləməlisən, ya da paltarsız tavaf eləməlisən. Və onlar bunu qürurlu bir şey zənn edirlər. Elə bilirlər ki, bu fəxirdir. Beləntiyinə geyinmək. Və Allah subhanahu wa ta'ala başqa ayədə buyurur ki, اِذْ جَعَلَ الَّذ۪ينَ كَفَرُوا ف۪ي قُلُوبِهِمُ الْحَمِيَّةَ حَمِيَّةَ الْجَاهِلِيَّةَ Fəth surəsinin 26-cı ayəsi. Kafirlər öz ürəklərində cahiliyyət təşəbbürü təəssübünə qapıldılar. Baxın, burada da Allah subhanahu wa ta'ala məzəmmət tərəfdən deyir. Nə deyir? Həmiyyətəl cahiliyyət, cahiliyyət təəssüb keşliyi. Və bu da nədir? Cahiliyyət təəssüb keşliyi məzəmmət olunur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ənsarlardan birini eşidir. Onunla mühacirlərdən birinin arasında bəzi döyüşlərdə problem olur. Ənsarlardan birinin. Döyüşürlər və çəkişirlər. Və ənsarlardan biri deyir ki, Yəlil ənsar, hardasız ey ənsarlar? Və mühacir dedi ki, Yəlil mühacirin, hardasız ey mühacirlər? Onlardan hər biri öz qövmini çağırır. Ənsar ənsarları çağırır, mühacir də mühacirləri çağırır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm nədir? Əbü dəvəl cəhiliyyə və ənə beynə əzhurikum Mən sizin aranızda, içinizdə olduğum halda siz cahiliyyət çağırışı edirsiniz. Dəuhə fə innəhə müntinə Tərk eləyin onu, həqiqətən o çox iyrənc bir şeydir. Həsi Buxar və Müslim rəvayət edib. Yəni, insanın öz qəbiləsi ilə qürurlanması, öz qəbiləsi ilə izzətlənməsi. Çünki möminlər
hamısı nədir? Bir-birinin qardaşıdır. Ənsarla mühacirin arasında bir fərq yoxdur. Qəbilələrin arasında bir fərq yoxdur. Hamı imanda qardaşdır. Bir cəsəd kimidir və bir bina kimidir, bir-birini bərkidir. Və bu da müsəlmanlara vacib olan budur ki, ərəblə qeyri-ərəbin, ağla qaranın arasında heç bir fərq qoymasın. Əslində insanların arasında əsas fərq nədir? Təqva ilədir. Nədir ki, Allah da deyir ki, İnnə əkramakum, İndə Allah ətqakum. Allah qatında sizin ən hörmətliniz, ən təqvalınızdır. Başqa ayda deyir ki, İnnə məl mu'minuna ixvətun fə əslihu beynə əxəvəlkum. Həqiqətən müminlər qardaşdırlar, qardaşlarınızın arasını islah edin. İnsanın öz nəsəb əzabəti ilə, öz qəbiləsi ilə izzətlənməsi, fəxirlənməsi bu cahiliyyə işlərindəndir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm başqa hədisdə buyurur ki, Mən mətə və leysə fi unuqihi bey'ə mətə meytətən cahiliyyə. Kim öz boynunda hakimə beyət olmadan ölərsə, cahiliyyə meyti kimi ölər. Hədisi Müslüm rəvayət edib. Çünki cahiliyyə əhli xaos əhlidir. Qarmaqarışıq əhlidir. Hansı ki, əmir sahibinə boyun əymirlər, itaət etmirlər. Və bu cahiliyyə əhlinin halıdır. Yəni, hasil də odur ki, məqsəd də odur ki, cahiliyyə məsələləri, cahiliyyə işləri, onların üzərində olduğu şeylər hamısı məzəmmətlidir. Və biz cahiliyyə əhlinə oxşamaqda bütün işlərində qadağan olunub bizə. Və cahiliyyət də Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərilməsi ilə artıq bitib. Və Peyğəmbər sallallahu aleyhi və səlləm göndərildikdən sonra ümumi cahiliyyət qalxıb. Elm və iman gəlib, Quran və sünnə nazil olub. Elm yayılıb, cahillik yox olub. Quran olduğu müddətdə, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi olduğu müddətdə, elm əhlinin sözü olduğu müddətdə cahiliyyə yoxdur. Yəni, şeyx burada deyir ki, məqsədim ümumi cahiliyyədən gedir söhbət. Ümumi cahiliyyə yoxdur. Quran gələndən sonra ümumi cahiliyyət qalxıb. Lakin, bəzi cahiliyyə bəzi insanlarda qalıb və yaxud bəzi qəbilələrdə qalıb və yaxud bəzi ölkələrdə qalıb. Cüz'i cahiliyyə var və qiyamətə qədər davam edəcək. Bu həm də nəyə bənziyir, həm də nə məsələsi? Hüccət məsələsi. Bəziləri deyir ki, Peyğəmbər göndərməklə hüccət qalxıb. Hüccət, Şeyxülislam dediyi kimi, iki yerə bölünür. Birinci, umumi hüccət. İkincisi, xüsusi hüccət. Peyğəmbər gəlməklə, Allah Taala Quranı nazil etməklə, umumi hüccət qalxıb. Kim Peyğəmbər sallallahu aleyhi və səlləmə eşidib, ona iman gətirməyibsə, artıq o kafirdir və əbədiyyən nədir? Cəhənnəmdədir. Yəni, Peyğəmbər göndərməklə ümumi hüccət qalxıb. Amma bir də var xüsusi hüccət. Xüsusi hüccət nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem gəldi. Filan kəs Peyğəmbər sallallahu aleyhi ve sellemə eşitdi. Ona iman gətirdi. Ümumi hüccət qalxdı, iman gətirdi, oldu müsəlman. Bu insan müsəlman olduqdan sonra bunu təkfir eləməkdən ötürü, kafir deməkdən ötürü, əgər bundan dindən çıxardan bir şey baş verirsə, mütləq ona həmin o məsələdə xüsusi hüccət qalxmalıdır. Niyə? Çünki insan ola bilsin ki, təzə İslama girib bilmir. Ola bilsin ki, elə yerdə yaşayır ki, ora gedib çatmayıb, uzaq bir yer. Ola bilsin ki, elə bir cəmiyyətdə yaşayıb ki, bu məsələ onlara görə küfr olduğunu, şirk olduğunu bilməyiblər. Elə yerdə yaşayıb ki, bidət əhlinin içində yaşayıb, onu belə öyrədiblər. Heç ağlına belə gəlməyib ki, bunun üzərində olduğu küfr ola bilər, şirk ola bilər. Ona görə də bu insana təkfir eləməmişdən qabaq mütləq xüsusi hüccət qalxmalıdır və ona bəyan olunmalıdır. Ona görə də bəzi insanlar var ki, hansı ki, alimlərin o sözünü götürürlər ki, hüccət qalxıb, hüccət qalxıb və düz başa düşmürlər. Əslində o həmin hüccət, yəni ümumi hüccətdir ki, artıq Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərilməsi ilə qalxıb, xüsusi hüccətə gəldikdə isə
xüsusi hüccət mənə çata bilər, sənə çata bilməz, ona çata bilər, o birinə çata bilməz, insandan insana, zamandan zamana, məkandan məkana nə olur? Dəyişir. Hətta özümüzdə götürək belə. Biz elhamdülillah dini bilirik, öyrənirik. Məgər dinin bütün məsələlərini bilirik? Bizə bütün hüccət mi qalxıb? Hüccətə hamısı var. O qədər bilmədiyimiz şeylər var ki, bizə o məsələdə nə olub? Hüccət qalxmayıb. Əgər hüccət qalxsaydı, insanlar hamısı alim olardı. Eləcə də cahiliyyət söhbəti, cahiliyyət məsələsi. Şeyx Rəhməhullah buyurduğu kimi iki yerə bölünür. Biri umumi cahiliyyət, Peyğəmbər gəldikdən sonra umumi cahiliyyət qalxıb, elm, Quran, sünnə və elm əhlinin sözü olan müddətdə artıq cahiliyyət, umumi cahiliyyət yoxdur. O ki, qaldı cüz'ü cahiliyyət və bu bəzi insanlarda, bəzi məsələlərdə və bəzi ölkələrdə nədir? Mövzuddur. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm gördükdə ki, bir kişi öz qardaşını lağa qoyur, onu lağa qoyur və ona tənə eləyir və deyir ki, ey qaranın oğlu. Yəni, anası ilə ona lağa qoyur. Anası qara olur, deyir ki, ay qaranın oğlu. Peyğəmbər sallallahu əleyhi və səlləm ona nə deyirdi? İnnəkə imruun fikə cahiliyyə. Sən elə bir kişisən ki, səndə cahiliyyə var. Cahiliyyətdən bir hissə var, bir cüz var, bir məsələ var. Hədisi Buxari və Müslim rivayət edib. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, dörd şey var ki, ümmətimdə o cahiliyyə işlərindəndir və onu heç vaxtı tərk eləməyəcəklər. Baxmayaraq ki, umumi cahiliyyə qalxıb Peyğəmbər sallallahu əleyhi və səlləmin göndərilməsi ilə, lakin cüz-i cahiliyyə qalıb. Onlardan da biri bu dörd şeydir. Birincisi, kiminsə nəsəb əzabətinə tənə eləmək və özünün nəsli ilə, əzabəti ilə, şərəfi ilə fəxirlənmək. Meytin üzərində ağı demək, şaxsəy vaxsəy demək və bir də ulduzlardan yağış tələb eləmək hədisi Buxari və Müslim rivayət edib. Və bu da dəlildir ki, bəzi cahiliyyə məsələləri var ki, bəzi insanlarda qalacaq və onların hamısı məzəmmət olunur, lakin insan onunla kafir olmur. Amma umumi cahiliyyə gəldikdə isə artıq o aradan qalxıb Allaha həmd olsun. Ona görə də şeyx buyurur ki, demək ki, insanların hamısı cahiliyyətdədir və yaxud aləm hamısı cahiliyyətdədir. İndi bir dəqiqə cahiliyyət dövrüdür. Necə ki, bəzi bidət əhlidir, Seyyid Qutub kimi deyir ki, bəşəriyyət deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq necə ki, cahiliyyət içində idi, indi də hal-hazırda bəşəriyyət hamısı cahiliyyət içindədir. Hətta müəzzinləri belə təkfir edir. Və şeyx deyir ki, beləntiyinə demək ki, bütün aləm cahiliyyət içindədir, bu, Peyğəmbər sallallahu əleyhi və səlləmin dinini inkar etməkdir və Qur'anı inkar etməkdir, sünnəni inkar etməkdir. Mütləq olaraq belə demək caiz deyil ki, bəşəriyyət aləm cahiliyyət içindədir. Amma demək ki, bəzi insanlarda cahiliyyət var və yaxud bəzi şəxslərdə cahiliyyət var və yaxud orada bəzi məsələlər var, bəzi sifətlər var ki, bu cahiliyyət sifətlərindəndir. Bu, həqiqətən var, mövcuddur və Peyğəmbər sallallahu əleyhi və səlləmin göndərilməsi ilə göndərilməsindən qabaq əvvəldə və Peyğəmbər sallallahu əleyhi və səlləmin göndərilməsindən sonra fərq var. Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq insanlar cahiliyyət içində idi. Göndərildikdən sonra ümumi cahiliyyət qalxdı və nə qaldı? Cüz'i cahiliyyət qaldı. Deyir ki, şeyx buyurur ki, ola bilsin bəzi insanlar deyə bilər ki, məsələn, otururuq bu kitabı oxuyuruq, cahiliyyə məsələləri. Deyə bilərsiniz ki, irad edə bilərsiniz ki, nəyimizə lazımdır bu məsələləri öyrənirik? Cahiliyyə məsələləri bizim nəyimizə lazımdır? Yəni o Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq müşriklərin üzərində olan şeylər idi. Peyğəmbər sallallahu əleyhi və səlləm göndərildikdən sonra bu ümumi cahiliyyət qalxdı. Cüz'i cahiliyyət qalıb bəzi insanlarda. Bizim nəyimizə lazımdır? Nə səbəbə görə bunu oxuyuruq? Biz artıq müsəlmanıq, Allaha həmd olsun. Cavab odur ki, bunun səbəbi, öyrənməyimizin səbəbi bu məsələlərdən həzər etməkdir. Həzər etməkdir, çəkinməkdir. Qorunmaqdır. Əgər elm tələbəsi bunları öyrənərsə, müsəlman bunları bilərsə, o zaman bu məsələlərdən neyər? Həzər edər, çəkinər. Amma insan bu məsələlərə cahil olduğu olarsa,
bu məsələləri bilməzsə, bu o məsələlərə düşəcək. Bizim bu məsələləri zikr eləməyimiz və öyrənməyimiz onu bilib çəkinmək bağındandır ki, bilək ki, o məsələlərə düşməyək, o məsələlərdən çəkinək. Necə ki, şair deyir ki, mən şərri bildim şərin özü üçün deyil, lakin ondan qorunmaqdan ötürü. Çünki şərri bilməyənlər o şərə düşürlər. Şərri bilməyən onu düşür. Hüzeyfə bin Yəmən nə deyir? Radiyallahu anhu. Deyir, insanlar Peyğəmbər sallallahu aleyhi ve sellemdən şəri soruşardı, xeyri soruşardılar. Mən isə ondan şəri soruşardım. Niyə görə? Qorxurdum ki, birdən şərə düşərəm. Ona düşməməkdən ötürü. Və bu bir tərəfdən. İkinci tərəfdən də sən cahiliyyəti bilərsənsə, o zaman İslamın fəzilətini bilərsən. Pisi bilirsən, yaxşını bilirsən. Şəri bilməsən, xeyri bilməzsən. Və buna görə də şair deyir ki, bir şeyin əksi onun əksinin gözəlliyini izhar edir və əşyalar özünün ziddi ilə tanınır. Və Ömər radiyallahu anh deyir ki, Ömər bin Xattab radiyallahu anh deyir ki, az qalsın ki, İslam toxuması ilmə-ilmə sökülsün. İlmə-ilmə sökülsün İslam toxuması. Nə zaman? O vaxt ki, İslamda cahiliyyəni bilməyən şəxslər yetişdiyi zaman. Görün, necə mühüm məsələdir ki, Ömər radiyallahu anh deyir ki, əgər deyir, İslamda cahiliyyətin, cahiliyyə məsələlərin nə olduğunu bilməyənlər yetişərsə, nə olar? İslamın toxuması ilmə-ilmə sökülür. Niyə görə sahabilər imanda hamını keçdilər? Çünki onlar həmin o cahilliyi, həmin o küfrü, həmin o çirkabı, həmin o şirki bilirdilər. Və İslamı da bildilər. İslamı da bildilər. Ona görə də İslamla heç nəyi dəyişmədilər. Fikir versək, hətta indiki zamanda bir var ki, müsəlman ana atadan doğulan insanlar və bir də var ki, əsli kafir olan Avropa, nəsani, xristiyan və yaxud ateist birinin İslama gəlməsi. Baxın, əgər fikir versək, görərik ki, sonradan müsəlman olan imanı daha güclü olur. Niyə görə? Çünki həmin o çirkabın için bilib. Bu isə nimətin içində böyüyüb, haqqın içində böyüyüb, ona görə də nimətin qədrini bilmir. İnsan və şeyx buyuruş sonra, əgər insan cahiliyyə məsələlərini bilməzsə, bu barədə cahil olarsa, mütləq həmin insan bu məsələlərə düşəcək. Çünki şeytan bu məsələləri unutmayıb və yatmır və o məsələlərə dəvət edib. Və şeytan və şeytanın ətbaları olan zəlalət dəvətçiləri cahiliyyə məsələlərini dəvət edirlər, cahiliyyətə dəvət edirlər. Həmin cahiliyyə işləri diriltməyə dəvət edirlər. Şirkə, bidətə, xurafata, abidələri diriltməyə. Və bu da bütün bunların hamısı da nə qəsdlədi? İslamı silmək istəyirlər. İslamı aparmaq istəyirlər. İnsanları cahiliyyətə dəvət eləmək istəyirlər. Və mütləq biz bu cahiliyyə məsələlərini öyrənməliyik ki, ondan çəkinək və onlardan uzaqlaşaq. Və sonra şeyx buyurur ki, cahiliyyət məsələlərinin ən əzəmətlisi və ən təhlükəsi də qəlbin Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi şeyə iman gətirməməsidir. Çünki cahiliyyə əhli Peyğəmbər sallallahu aleyhi və səlləmi təkzib elədilər. Ona iman gətirmədilər. Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi Allahın hidayətini qəbul etmədilər. Və rahimahullah sonra buyurur ki, və buna da cahiliyyə əhlinin üzərində olduqları şeyi bəyənməyi izafə etsək, əlavə etsək, artıq ziyan tamamlanır. Yəni, həm zahiri, həm də batini fəsad hasil olur. Batində fəsad olur Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi şeyə iman gətirməməklə, zahirdə də fəsad hasil olur. Cahiliyyə işlərini bəyənməklə insanın zahiri və batini fəsad olarsa artıq ziyana uğramışdır.
Allah subhanahu wa ta'ala bizim hamımızı qoyrasın. Bu da cahilliyin və cahilliyə məsələləri bilməməyin nəticəsidir və insana cahilliyə əhlinin üzərində olan şeyi bəyənmək caiz deyil və əksinə onu inkar etməlidir və onlardan iyrənməlidir və kim onları bəyənərsə onun özü də cahiliyyə əhlindən olar və sonra Şeyx Rahimullah bu ayəni dəlil gətirir ki vəlləzinə əmənu bilbətili və kəfəru billəhi ulaikəmul xasirun batilə iman gətirib Allaha küfr edənlər ziyana uğrayanlardır yəni batilə iman gətirdilər yəni batili təsdiqlədilər və batil də haqqın əksidir və haqqa müxalif olan hər şey də batildir və batil də yox olur və onun heç bir faydası yoxdur. Allah subhanahu wa ta'ala buyurur ki فَمَاذَا بَعْدَ الْحَقِّ إِلَّا الضَّلَالِ فَأَنَّ تُصْرَفُونَ Artıq haqqdan sonra zəlalətdən başqa nə qalır? Belə isə necə döndərilirsiniz? Və bugünlük bu qədər kifayət.